Alimlər COVID-19 infeksiyasının ən uzun müddət daşıyıcısı olan insanda yeni variantın formalaşdığını açıqlayıb. Hollandiyanın Amsterdam Universitetinin tibb mərkəzində yoluxucu xəstəliklər üzrə mütəxəssisləri aşkar edib ki, 72 yaşlı kişidə 613 gün ərzində COVID-19 virusu olub. Onlar bildirib ki, artıq həyatda olmayan xəstənin immuniteti aşağı olub və dəfələrlə aldığı peyvəndlər qoruya bilməyib. Tədqiqatçıların fikrincə, koronavirusun orqanizmdə qalma müddəti o qədər uzun müddətli olub ki, virus immunitetdən yayılan yeni bir infeksiyaya çevrilib. İmmunitet sistemi zəif olan insanların COVID-19-a yoluxma riski daha yüksəkdir və hətta 3 dəfə peyvənd olunsalar da xəstəxanaya yerləşdirilmə ehtimalları 13 dəfə daha çoxdur.